Azərbaycan. Xoşbəxt günlər məqamındır. Yoxdur tənin Azərbaycan. Bugün sərbəst bir ölkəsə, qonşulardan sən öndəsən. Uğuruna böyük əsər, saftır şənin Azərbaycan. Dünyaya səs salıb adın, şərəf ilə sən ucaldın. Dirəyindir hər övladın, ucal mətin Azərbaycan. Sevirəm vətənin hər qarşını, günəşli yayını, qarlı qışını. Yayın istisində təşnə söndürən qonaqlı, qaraqlı bulaq. Vətəni çox sevirəm. Anam kimi əzizdir. Anama və vətənə məhəbbətim dənizdir. Qucağında ananın, şən qoynunda vətənin. Bəslənirik fərəhlə. Vətən mənim həm sənin. Qorunmasaq vətəni, ölərik biz vətənsiz. Yuvasız bir quş kimi. Qalıc bayramındır. Bugün sənin Azərbaycan, xoşbəxt gülər məqamındır, yoxdur tənin Azərbaycan. Bugün sərbəst bir ölkəsən, qonşulardan sən öndəsən, uğruna böyük əhsən, saftır şənin Azərbaycan. Azərbaycan ana yurdum, əziz doğma diyarımsan, adımla mən qürur duydum, mənim sınmaz gibi qarımsan. Sənə qurban vətən oğlu, mərd ol vətən keşiyində. Xoşbəxt yatsın şirin-şirin, körpələr öz beşiyində. Vətəni sev imandadır, buyurmuşdur Rəsulullah. Vətən üçün kim şəhid olsa, yerin cənnət edər Allah. Müstəqillik bayramıdır, bugün sənin Azərbaycan. Xoşbəxt gülər məqamındır, yoxdur tənin Azərbaycan. Bugün sərbəst bir ölkəsən, qonşulardan sən öndəsən. Uğuruna böyük əssən, saftır şənin Azərbaycan. Dünyaya səs salıb adın, şərəf iləsən ucaldın. Ürəyindir hər evladın, ucal mətin Azərbaycan. Həmişə məğrur dayan. Yaş gəlsin yaşın üstə, yaşa möhtəsəm diyar, yaşa şöhrətim, şanım, yaşa can-can dediyim, canım Azərbaycanım. Azadlığın əbədi dillərdə əzbər olsun, uğrunda tıçlıngan, qoy sənə halal olsun. Müstəqil Respublika, günü min çalan olsun, yaşa həyat sevinci, yaşa damarda qanım, yaşa can-can dediyim, canım Azərbaycanım. Üzləkli bayramın köcəsinə və qaraca torbaqlı vətən görmüşə, zəfər günlərini dövr qəlində, bayraq ışıqında bitən görmüşə. Bayraq mənimdir, bayraq kimiyim, bayraq öz yurduma, öz hakimiyim. Harada əzdadım, ayaq izim var, bu zəfər bayramı orada biçəsin. Azərbaycan, od ürəkli, od nəfəsli diyarım. Ocağına canım qurban, Azərbaycan. Əziz sən də əyilməyən vüqarımsan. Bu çağına canım qurban, Azərbaycan. Savaşlardan alnaçı çıxan zaman, tarixlərə bağışladın neçə qurban. Vətən, ana vətən, heyranam sana vətən. Dupduru göllərim var, yağ yaşın çöllərim var. Dağlarım baş başadır, düzlərim tamaşadır. Vətən sevgisi. Vətəni çox sevirəm. Anam kimi əzizdir.